Çənt təsərrüfat Nazirliyinin bölgələrdə vahid sahədə vahid əkin layihəsi davam etdirilir. Layihənin məqsədi vahid massivdə yerləşən torpaq sahələrində vahid bitkinin becərilməsini təşviq etməkdir. Kiçik torpaq sahiblərinin yanaşa ərazilərdə vahid bitki vəcəlməyə qərar verməsi onların xərclərini azaltmaqla daha çox qazanç götürməsinə imkan verəcək. Vahid sahədə vahid əkin konsepsiyası e, kooperativlərə alternativ Azərbaycan modeli sayıla bilər. Bilirsiniz ki, Azərbaycanda Torpaq ehtiyatları və su ehtiyatları kifayət qədər məhduddur və ölkədə aparılan torpaq islahatı zamanı bir çox əhalinin çox məskunlaşdığı ərazilərdə insanlara çox az torpaq payı düşübdi. E, elə rayonlarımız var ki, e, hətta 5 sotdan 10 sotdan belə bölgələr vardı. Ölkədə fermerlərin sayı kifayət qədərdir. E, torpaq mülkədlərinin ümumi sayı elektron kənd təsərrüfatı informasiya sistemində əsasən 600 minlərdən çoxdur. Və bilirsiniz ki, kiçik torpaq sahələrində kənd təsərrüfatı baxımından e, böyük səmərə əldə etmək mümkün deyil. Yanaşı sahələrdə fərqli bitkilərin becərilməsi, suvarma, aqrotexniki qulluq, zərərvericilərə qarşı mübarizə baxımından fermerlərə çətinliklər yaradır. Vahid sahədə vahid əkin layihəsi bu çətinlikləri köklü şəkildə aradan qaldırır. Artıq Azərbaycanın bir neçə rayonunda fermerlər arasında vahid sahədə vahid əkin konsepsiyasına uyğun əkin aparmaq barədə razılıq əldə olunub. Həmin rayonlarda kiçik pay torpağı olan fermerlər vahid massivlərdə pambıq, taxıl, yonca, günəbaxan, kartof əkməyə qərar veriblər yənar prezidentin rəhbərliyi altında kənd təsərrüfatında aparılan islahatların davamı olaraq vahid sahədə vahid əkin çox uğurlu bir təşəbbüsdür. Bu layihənin tərkibi ondan ibarətdir ki, eyni massivdə yerləşən pay torpaqlarını vahid bitkinin becərilməsinə dair bir neçə fermerin əməkdaşlıq formasıdır. Vahid sahə və vahid əkin ən çox nəyə qənaət eləmişi olarıq? Məsələn, suvarmanın, suvarmada suya qənaət olunması, aqrotexniki qulluqların daha operativ aparılması, əkin xərclərinin ə, maliyyətinin daha aşağı salınması. Biz özümüz də fermer olaraq Azərbaycanın bir neçə rayonunda kiçik pay torpaqlarını birləşdirib vahid əkin formalaşdırmışıq. Qeyddəki vahid massivlərdə hansı bitkinin əkilməsi əsas deyil. Əsas odur ki, kiçik torpaq sahibləri vahid massivlərdə vahid bitkinin əkilməsi ilə bağlı razılıq aldıtsınlar.